xahiş edirəm sizden. Gəlin birinci taxla baxın. İkinci də mənim uşaqlarımı elə döyüblər. Tək mənim uşağım yox. Ləngəbiz cəmatının, cavanın, qocanı, müəllimi, şəkər xəstəliyi. Hamısını döyüblər. Yaman gündədir. Kanalımıza müraciət edən şikayətçilər bildirir ki, onların övladlarını və nəvələrini taxıl zəmisinin içindən döyərək polis bölməsinə aparıblar. Qeyd edirlər ki, buna səbəb taxıl zəmisinin içindəki fermanı çıxarmaq istəkləri olub. Çıxara bilmədiklərində Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə zəng vuraraq məlumat veriblər. Nəticədə bölgəyə yönləndirilmiş polis əməkdaşları onların ailə üzvlərini döyərək bölməyə aparıb. Vətəndaşlar aidiyyatı qurumlara müraciət etsələr də nəticə görmədiklərini bildiriblər. Mən şəhidəm ailəsiyə. Burada Ağzı rayonu Ləngəbiz kəndidir. Burada ferma gedirdi. İçi mənim oğlum qarışıq. Mənim oğlumun taxılın içi ilə gedirdi. Başqa uşaqların taxılın içi ilə gedirdi ferma. Getdilər kənd uşaqları. Getdi ki o fermanı çıxartsınlar. Çıxarda bilmədilər. Başladılar, polisə zəng elədilər. Polis gəldi bizim uşaqlarımızı döyməyə. Bir dənə döyürdü polis. Nə qədər Ağzı rayonunda polis vardısa, hamısını töküb getmişdilər ki, bu taxılın içi ilə getməlidir. Mənim bu taxılım, nə eləməliyəm? Xahiş edirəm sizdən, gəlin birinci taxla baxın. İkinci də mənim uşaqlarımı elə döyüblər, tək mənim uşağım yox. Ləngəbiz cəmatının, cavanın, qocanı, müəllimi, şəkər xəstəliyi, hamısını döyüblər, yaman gündədir. Sizdən artıq dərəcədə xahiş edirəm. Ana kimi, mənim balamı, kənd cəmatının balası, oradan qutarasız. Sizdən yenə artıq dərəcədə xahiş edirəm. Dubinkanı o qədər vurublar ki, uşaqlar nəfəs ala bilmirlər. Uşaqlar dünənləri saat 4-dən sonra nə evə gəlməyiblər, nə çörək yeməyiblər, aç, susuzdular. Adını qoyub karantindir, karantinə görə eləməmişik. Biz prezident aparatına da yazmışıq, icra hakimiyyətinə də demişik, hər tərəfə demişik. Ancaq bizə bir xəbər verən yoxdur. 102-yə də zəng eləmişəm. Polisin ixtiyarı var ki, uşaqların döysü, söysü. Bizim uşaqların yenə xahiş edirəm. Kimin pulu var? İrəli dur, şəkər xəstəsi. Bunu yoxdur, yoxdur. 3 dəfə, 4 dəfə çıxardıblar, çölə salıblar içəri. Şəkər xəstəsi, ölüm dirilib, ölüm dirilib. Təcili var. Hamısı çəkilib durur qırağda. Xahiş edirəm, o 20-25 uşaq oradan tutarasınız. Axşama qədər onlar bıraxılmasa, biz aksiyanı daha da gücləndirəcək. Mənim nəvəm ağlaya-ağlaya qalır. İki oğlum var, ikisi də tutulub aparılıb, özü də döyülmə şərəfində. Oğlum işdən gələndə... Hərriyə-hərriyə döyüblər. Hamısını basıblar taxıl içinə, döyüblər. Bu zotər mağazə sahədən qoşulub cəmaata gidiblər ki, sahədə gidiblər. Çoban bizə deyir ki, mən pulumu vermişəm, yaxşı eləyib gedirəm. Belə şey olar. Bu nə zamanada yaşayırıq ki, bizim uşaqlarımızı döyürlər. Nə səbəbə görə döyürlər? Polisin ixtiyarı çatır mı döyməyəm? Ondan ötürü biz şikayət edirik ki, görə polisin ixtiyarı çatır-çatılır bunları döyürlər. Görəfələr nədir ki, onları açsız saxlayırlar içəridə. Axşamdan bıraq saxlayırlar. Kəsdim, Həzirəm, Bələdiyyə babası, ikisinin doğulu orada olub. Mən uşağım kimi, yanlarında. Yanlarına gitmişəm, baxmırlar. Öz uşaqları qoruqlayıb, gətirib bizimkiləri döydürüb, bastırıb dubunkayla apartdırır ora.